Hayatta bəzən görürsən işin bir yerdə düzəlmir. Gedirsən başqa yerdə alınır. Bizim dahilərimiz çoxsu işi düzəlməyən adamlar olur. Bir yerin dalınca gediblər, iş düzəlməyib, düzəlməyib, gedib başqa yerdə bir istedadlarını. Oradan qabağını Allah kəsib, anında sən fikir vermirsən. Orada sən demə hikmət var, qabağını kəsir, məğlub olur, uğursuzluq başqa yerə yönəldir ki, özünü orada doğrultmalıdır bu. Tədbir onun əlindədir, o bilirsən harada olmalısan, necə olmalısan. Hədis var, bir yerdə uğursuzluğa düşər olan kim özü itirmə. Uğursuzluq başqa bir uğurun müqəddiməsidir. Heç bir narahatçılıq keçirtmə. Allaha tapşır, məyus olma. Bu adam ki, haram yolla ruzu qazanır, Allaha inanmıyor bu. Namaz da qılsa. Deyir, desəm, Çin malıdır, mümin deyir, mənə deyir. Çin malıdır, alan yoxdur. Sən Allaha inanmamışsan. Deyirəm, mən inanmıram Allaha. Çin malıdır, alan yoxdur. Sən deməli, deyirəm də, Allahın yerinə oturmaq istəyirsən, özün üçün tədbir tökməyə. Onu alladırsan, sən Quran bir dənə sözü var. Bəzukum min bəz. Deyirsiniz, bir-birinizdənsiz. Nə deməkdir o? Mesela adam öz başına vurar. Deyərlər, dəli olmasın. Sən özünü niyə vurursan? Cəmiyyəti belə dedi, bir-birinizdənsiz. Niyə bir-birinizi alladırsın? Özünüzü alladırsın axı. Özün özü vurmaq kimidir. Bu cəmiyyət bir vahid orqanizmdir. Ziyanı sənə də gəlir. Yəni, bir-birinizdənsiniz. Bir-birinizi aldatmayın. Bir-birinizi hilə gəlməyin. Bir-birinizə kələ gəlməyin.